Kəskin respirator virus infeksiyaları zamanı simptomlar 14 günə dək davam edə bilir. Rinoviruslar kimi bir çox viruslar bunun ən çox rast gəlinən səbəbidir. Tərkibindəki təbii ingredientlərin hesabına ingestol, immunomodulator və virus əleyhinə təsir göstərən ikili fəaliyyət mexanizminə malikdir. Ingestol immunomodulator təsiri nəticəsində alveolar makrofaqların sayını və aktivliyini artırır. Makrofaqların köməyi ilə viruslar tənəffüs yollarından eliminasiya edilir. Eyni zamanda daha az proinflamator sitokinlər ifraz olunur və daha az neytrofillər işə cəlb olunur. Bu da iltihabı azaldır. Ingestolun bir çox viruslara, həmçinin rinovirusa qarşı antiviral təsiri var. O, virus əleyhinə siqnal zülalı interferon alfanın və limfatitlərdə sintez olunan interferon qammanın istehsalını artırır. Ingestolun bu cür ikili fəaliyyət mexanizminə görə kəskin respirator virus infeksiyaları zamanı xəstəliyin simptomları yüngül olur və sağalma müddəti qısalır.